Qəbələdə Dağ Xizək Yayqış İstirahət Kompleksinin tikintisinin birinci mərhələsi çərçivəsində 2-6 kilometr uzunluğunda 4 qanat xətti inşa olunub. Ön xizək yolundan 5-də inşaat işləri başa çatdırılıb. İşlər mərhələli şəkildə həyata keçirilir. Qarşıdan gələn qış mövsümündə bütün qanat xətlərində gəzinti, xizəklə sürüşmək və iaşə obyektlərinin xidmətlərindən istifadə etmək mümkün olacaq. Turistlərin istirahətinin təşkili üçün hər cür şəraiti olan restoranlar da yaradılıb. Mövcud infrastruktur ilin bütün fəsillərində turistlərə qanat gəzintisinə, qış mövsümündə isə xizəklə sürüşməyə, xizəkçilik məktəbindən otel və digər xidmətlərdən yararlanmağa imkan verəcək. Bütün dağ xizək trassası süni qar yaratma generasiya sistemi ilə təchiz edilib. Bura gələn turistlər trassa sistemini özlərinə uyğun şəkildə seçə biləcəklər. İstirahət kompleksi gün ərzində 3000 nəfərə xidmət göstərmə imkanına malikdir. Bu layihənin reallaşdırılması respublikada dağ xizək idmanı və digər qış idman növlərinin inkişafı üçün hər tərəfli imkanlar açır. Bu addımlar gələcəkdə qış idman növlərində milli idmançılarımızın yetişməsində əvəzsiz rol oynayacaq. Hazırda layihə çərçivəsində Durca kənd ərazisində yeni otel inşa olunur. 50 yerlik otel ilin sonunda istismara veriləcək. Eləcə də burada ümumi uzunluğu 6 kilometr olan sürüşmə pisti də hazırlanır. Yaradılan şərait ilin bütün fəsillərində turistlərin marağını Qəbələyə cəlb edəcək. Yay mövsümündə minlərlə qonağı qarşılayan Qəbələ qışda da turistlərin maraq göstərdiyi əsas məkanlardan birinə çevriləcək. Pərvanə Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Kanal X xəbər.